Xəzri Ailəvi İstirahat Mərkəzi Bax Belənin sponsorudur. Dostlarınızla və ailə üzvlərinizlə unudulmaz bir istirahat etmək istəyirsinizsə, onda gəlirsiniz birbaşa Xəzri Ailəvi restoranına. Bir sözlə, Xəzri Ailəvi restoranda yox sözü ola bilməz. Gəlin öz gözünüzlə bu gözəlliyi, bu gözəl məkanı və yüksək səviyyədə olan xidməti şahid olun. Hər vaxtınız xeyir olsun. Bizim çox dəyərli izləyicilərimiz. Hər birini salamlayıram. Təbii ki, biləmiş hal-hazırda Dünya TV adı kimi bütün dünyada yayımlanır və Dünya TV-nin bütün dəyərli izləyiciləri hamısı diqqətlə bizə baxır və hal-hazırda hər bir kəsin evlərinizin qonağıyıq. Bir sözlə. Və minnətdaram ki, hər zaman bax belə hər həftə Dünya TV-nin efirində baxırsınız və məni bir sözlə tək qoymursunuz. Biz hal-hazırda sahil qəsəbəsi Dəniz Qırağında fəaliyyət göstərən Xəzri Ailəvi İstirahat Mərkəzində sizləri salamlayıram. Xəzri Ailəvi İstirahat Mərkəzi doğrudan da adı kimi gözəl bir elit məkandır, fərqli bir məkandır. Çox gözəl bir istirahat etmək istəyirsinizsə, dostlarınızla, ailənizlə, gəlin burada əsr unudulmaz istirahat yalnız bu məkanda keçirə bilərsiniz. Bir sözlə, gözəl ad günlər, banketlər, nişan, toy, nişan yalnız bu məkanda xoş və yadda qalan yalnız Xəzri Ailəvi İstirahat Mərkəzində və Şahlı Sarayında reallaşdıra bilərsiniz. Minnətdarım bilirəm Xəzri Ailəvi İstirahat Mərkəzinin kollektivinə, rəhbərliyinə. Digər təşəkkürüm hər zaman mənə geyimlər, fərqli geyimlər təqdim edən Kaspiyan Şop geyim mağazasıdır. Kaspiyan Şop geyim mağazasında gözəl, klasik, bəylik kişi geyimlərini yalnız sərfəli qiymətlərlə əldə edə bilərsiniz. Təşəkkürüm, digər minnətdarım və təşəkkürüm saç ustam Coşqunadır. Əllərini ağrımasın. Salamlayıram. Sən də təbii ki, belə deyək, az da olsa öz dəstəyini hər zaman bizdən əsirgəmirsən. Bu həftə bax belə təbii ki, həsr etdiyim gözəl sevilən sazı ilə, sözü ilə, musiqiləri ilə tanınıb xalqın qəlbində böyük bir sevgiyə nail olan Aşıq Mübarizdir. Təbii ki, Aşıq Mübarizi gözəl ifaları, özünün gözəl səmimi söhbətləri bax belə də bu həftə təqdim olunub, qonağım olacaq. Və bunu təbii ki, veriş gedişatında sizə təqdim edəcəm. İndi operatorlarım hazırdırsa, biz başlayaq. Hal-hazırda təbii ki, Aşıq Mübarizi yığıram. Salam əleyküm. Salam əleyküm. Nə var, nə yox? Sağ ol. Kefin alın necədir, qardaş? Sağ ol, mənim qaqam. Sən nəcəsin? Narahat eləmədim. Belə də yaxşı dostların səsini eşitəndə, zəng eləyəndə və yaxud da kimlərinsə zəngi gələndə insan necə ola bilər? Yaxşı insanların gözəl aurası. Zamanlar belə mənə xətrimə deyəsən. Niyə qardaş? Çünki mənim də efirə çağırmırsan, görükmürsən, nə bilim, yoxa çıxmırsan. Emin brenddən heç kim inciməz. Mübariz, biz qardaşıq, biz efirə görə yox. Biz sənət yoldaşı yox, biz əsl həyatdə qardaşıq, dostuq. Bunu sınamışıq da. Bəli. Belə nəsə narazılıq elədin, xətrimə sən deyədin. Belə bilməzmiş ki, kimsə məndən inciyər. Demək, Mübariz məndən inciyib. Aha, bu mənim ilk eşitdiyim xəbər. Mən günahımı və yaxud da necə deyərlər, öz səhvimi necə yuv, necə sənə daima özümü doğrulduq, sadiq olduğumu göstərdim kimi yenə hansı sübut edə bilərəm, de görə. Mən efir xatirinə demirəm, sən məni bir dəfə sağırasan, mən gəlim həm səni görüm, həm də o... Əsas birbirimizi görməkdir da, əsas birbirimizi görməkdir. Hə, əsas birbirimizi görməkdir, bəli. Dəniz qırağında fəaliyyət göstərən Xəzri İstirahat Mərkəzindəyəm, amma təkəm. Gözəl məkan öz orada neçə dəfə toyda olmuşam. Elə. Həm də görüm, indi orada nə gəldim? Mən öyle belə gəldim, biləz fikrimi dağıtmaq üçün. Dəniz bilsən daha, dənizə adam seyr edəndə insan gözəl beyni sakitləşir. Emin, hava da biraz istedi bu gün. Yağın bu istilərə görə üzüm verim sən ora. Hə, hədə biləz istedim, buyur. Nə qədər gələ biləsən, amma tam dəqiq denəm. Sənə gəlməyən lazımdır. Bir saat, bir saat. Bir saat. Bir saat məsələn qulumda. Tıxaçları da nəzərə alaq da yanım.
sən mənim canım de görüm nə durdun az günüdür. Yox, yox, sadəcə demirsən mən səni görmək istəyirəm, mən də səni görmək istəyirəm. İndi mən sənə qonaqlıq verirəm. Ola həmişə aşıq mübariz mənə qonaqlıq verir. Mən deyirəm yanı az günümsə əli boş gəlir. Ona görə mən sorum. Qardaş, sən özün gəl mən hədiyyət də yaxşı dostlara. Can, mənim ürəyim, mənim qardaş. Minnətdaram. Çox sağ ol. Gözləyirəm qardaş. Buyur gəl. Oldu. Bu aşıq mübariz idi. Təbii ki, böyük hörmətim olduğumu həmişə söyləmişəm və hər zaman mənim zəngimə böyük bir sevgi hissəklə cavab verib və gələcəyini söylədi. Mübariz, sən həmişə bilirlər ki, sözə sadiq olansan, gözəl bir dostsan. Dediyim vaxtın düz 5-10 dəqiqə keçdi. O da nədən ilə gəldi? Nə təyirsən, Emi? Bir saat gəlmədin ha. Hə? Hə, tez gəldim da. Gec gəldin, 10 dəqiqə keçdi. Necəz, hə, 10 dəqiqə geçmişəm. Nə təyirsən, Emi? Xadın nədən qalmaq? Qardaşlarımı salamlayıram. Burada nə gəlsin, nə məsələ? Demir, sən ürəyim səni görmək istəyirəm. Hə, gəldim, hə, bəli, çəkiliş çəkirsən. Deyəsən, bax, bilərim, mən sənə həzir. Ama inan ki, bax, elə də düşündüm mən. Düşünün, yəqin bu mənim. Özüm ölüm dedim ki, nəsə çəkilişdir ki. Ama dedim ki, sözünü ürün. Düşündüm ki, bu nə məsələdir, bu nə çəkilişdir. Özəlamızı, ürəyimi boşaltdım da ki, incinmişəm, mənim verişə çağırmışım. Yəni, ürəyimi boşaltdım da. Hər şeydir. Özün nə tərsin? Yaxşı qodasın. Biraz kilo vermişsən. Nə tərdir bu sən zəni? Belə eyni belə çəkidə qaldım. İndi inanın ki... Başını ağa çəkim deyəm onu. Bilmiyəm onun geyimini azadam. Təsəllim elə ki, özümə söz vermişəm. Dururam səhərlər, demək Xırdalanda gözəl Heydər Parkı var. Orada həmi qaçıram. Oradan da gəlirəm, diyetamı saxlayıram. Yəni az miqdarda da çörəyi az yiyirəm. Həriz kimi bilir. Həriz olmalıdır, həmi də idman. Amma idman sağlamlıq, müz hər bir kəs eləmədə, qadın kimi. Amma səhər-səhər sən məni görəsən ki, mən yuxudan necə qalxıram. Ay, dədə, mənim günümü ağlayarsan ki, aya qardaş, aya durma, gözün açma, aya yıxılıyam. Oradan da, bir deyə hal-hazda mən çox daha xoş, daha maraqlı ki, çünki ən azından bugün mübariz gəlir və... Mən sənin çağırışına dünyanın axırından da gələrəm. Həqiqətən. Siz inisiyalı diyor tanışıqda, yəni. Hansı kanalların vaxtında? Bəli, ən azından bir 10 il var. 10 il. Bəli. Ay can, musiqi səhərlərdir. Məsələn, burada həmişə olur da, yəni, Xəzirdə bilsən də, yəni. Mən burada iki dəfə toyda olmuşam. Emin, inandırım sizi ki, bax, ora bax, gör, nə gözəl cənnətdir. Buradan bəlkə də Azərbaycan bizim millətimizin çoxunun xəbəri yoxdur. Amma iki dəfə burada toyda oldum. İnan Eminin əzizanı üçün mən buradan getmək istəmirdim. Elə bir gözəllik, elə bir... Nəyəsə görə demirəm, belə gözəlliyə görə deyirəm, bu mənzəriyə görə deyirəm. Yəni, mən fikrimdə tutmuşdum ki, istəyir mənə inanasan, inanmayasan, mən uşaqların məclisini burada keçirəm. Qismət oldu ki, sən dedin Xəzriyə gəl. Dedim, həm də gedim orada, elə Qaqraz uşaqların məclisini danışım. Həm ziyarət, həm ziyarət. Yəni, bunu özə bir... Canlı müştəridir artıq, bir dənə bu cənnət bəs eləyir adama. Elə bilirsən ki, Türkiyədə haradasa qəşə bir yerdə oturmuşam. Düzdür, Türkiyədə bizə çatır, indiki dövrdə çatır bilməz. İndi biz günü günlər laf inkişaf edirik, Azərbaycan artıq dünyada iz qoyur. Bəli. Amma gəl biraz aşağı düşək də. Yəni musiqi, canlı musiqilər gedir. Həmişə eləcək, həmişə ailəvi istirahat mərkəzi olduğunu görə. Ləzzətdir də, ləzzət. İnsan oxumaq istəyir. Amma maraqlıdır kameramanlar. Bunun sazı, deyir, aşığına bir sazı bölünə olmalı. Hanı saz? Mən, yox, sən gördüm nətər belə, o yaxın. Yaxın dostlar adam görəndə həmi sevinir, həmi də həyacan basır. Ay sağ ol, həmi də bilmədim valla mən nəyə çağırırsan, dedim hə, burada neyliyir? Dost çağırır da. Hə Allah, amma çəkilişi gördüm illa bürəyəm. Bugün bax belə, həs olunuz, gözəl bizim izləyəcəyər. Ümumiyyəcə, öz artıq Azərbaycana xalq tərəfindən gözəl, təmənnası, sevgiyə nail olan bu aşk mübarizdir. Gözəl ifadəyimizə görə, əziz tamaşaçılar. Çoxdan görüşmədiyimizə görə Emin günahın yüyüb, büyümə çəkilişi mənə həsr edir. Amma məsuliyyə sənin üzrə düşür, qonaqlar gəlməlidir. Qonaqlar. Bu dəqiqə zəng gəlib çağıracam da. Ondan vaxt getmədən. Onlar nədir gəlməsinlər?
mübariz istemeyen dostlar. Elə şey olar ki, istəyən bir dost. Hamısı istəyir, ona görə. Hamısı da gəlməlidir bu gün. Nizəhlər gözdə hava qəşəng. Açıq hava. Açıq hava. Bəli. Onda sən yığ. Amma ürəyim istəyən adamlar. Ancaq, buyur. Mən də çağıracağam. Mən də çağıracağam. Orda. Sənə sürpriz edəcəm. Nə sürpriz? Mən də onları sürpriz edəcəm. 50-50. Ay. Onda iş başına start verək. Bəli. Start verək. Nömrə səndədir. Niyə küstürmüsən məni? Mən idim tutan əlini. Eləsinə, beləsinə. Eləsinə, beləsinə. Hə, indi istəyərdim ki, qonağımı təqdim edim, amma qonağı hələ istəyəm göstərməyim. Çünki bu insan ifası deyil, amma xalqımıza öz gücü ilə, öz bazarı ilə gözəl nümunəvi xidmət göstərən, bayrağımızı, himmimizi digər başqa ölkələrdə yüksəldən, ucaldan, səsləndirən və Azərbaycanı hər zaman adını böyük şərəflə belə tanıtdıran gözəl bizim gənc insan, tanınmış gözəl idmançımız, 4-cü dan qara kəmər ustası və Aikido Federasiyasının Qərb regionu üzrə, Gəncə regionu üzrə vitse prezidenti Ramil Yusufov. Hoş gəlmisiniz, necəsiniz? Sağ olun. Hər şey yaxşı. Belə dostluğumuz öz yerində, amma növbəti görüş oldu da, yəni baxdığında. Amma başqa məkanda, başqa bir yerdə. Keyfimiz əladır, çünki Azərbaycanımızın gözəl paytaxtı Bakı şəhərində, gözəl Xəzər dənizin qırağında çox gözəl məkandır. Mən də öncədən təşəkkürümü bildirirəm ki, bax, immeni sən dostumla gəlirik, gəzirik və dincəlirik. Yəni, onu da qeyd edim ki, hörmətli izləyicilərimiz, Ramil Yusufovun yəni, gəlməyə səbəb var. Boş yerə dəvət olunmuyor. Təbii ki, səbəbi və səbəbkarı özü açıqlayacaq və artıq xəbərlərdə, bütün efirlərdə, eyni zamanda internet saytlarında dəyənmadan, dəfələrlə təqdim olunur, nümayiş olunan və bugünə kimi o saytlar yazır, bir çox məqalələr yazır, bir çox informasiya var ki, o gözəl bir tanınmış şəxsiyyət belə deyək də, dünyada həm kino üzrə ulduz, həm idmançı üzrə bu Steven Seagal. Bunun Azərbaycana paytaxtı Bakıya gəlməyə doğrudan da siz kimi idmançılara böyle bir maraqlı və qeyri-adi gözlənilməz bir hal oldu, elə deyilmi? Bəli. Sizinlə bir yerdə, meydanda artıq o döyüş hazır, doğrudan da bu böyük bir xoşbəxtçilikdir. Bu xoşbəxtçilikdir. İnşallah geniş bir məlumat verirəm, açıqlama verirəm o haqqda. O görüntülər artıq təqdim olunur, efir resursumuz artıq təqdim edir o görüntüləri. Bilirsiniz ki, bu dünya şöhrətli bir ulduzdur, aktyordur. Həm də bizim döyüş sənəti Aikido'dan ustadır, çox tanınmış bir ustalardan biridir. Və bizim Azərbaycan dəvət almışdı. İnşallah geniş də məlumat verərəm yəni. İnşallah. Təbii ki, qonaqlarımız da bircə o təqdimat olunacaq. Amma Ramil bəy, doğrudan da yəni hər bir idman, ümumiyyətlə hər idmanın öz gözəlliyi var və öz çətinliyi var. Məsuliyyət məsələsi var da. Siz tək idmançı kimi fəaliyyət göstərmisiniz. Eyni zamanda bir rəhbər kimi, bir müəllim kimi də siz fəaliyyət göstərirsiniz. Bax bunun özü də bir çətinliyi var ki, yəni bir nəfər deyil, bir neçə nəfər artıq siz o insanları yetişdirirsiniz. Dövlətimizə güclü, layiqli bir övlad yetişdirirsiniz. Yəni idman sayəsində. Yəni, Aikido maraq doğrudan da böyüyür ha. Günbəgün artır. Bəli, bu gün Azərbaycanda yüksək inkişaf eləyir. Bilirsiniz, Gəncə şəhərində də bu dəqiqə Aikido ilə yüzlərlə insan məşğul olur. Və Azərbaycanda inkişaf var da. Yəni neçə illərə baxsaq, geriyə qayıtsaq. Əlbəttə ki. İndiki illər bilirsiniz, Emin, 90-cı ildən Azərbaycanda fəaliyyətə başlayıbdı Aikido. Bilirsiniz, Fərhad Ələsgərov tərəfindən gətirilib. İndi Azərbaycan Aikido Federasiyasının rəhbəri ilə hazırda. Gəncə şəhərinə də 97-ci ildən fəaliyyətə başlayıb. Hal-hazırda da inkişaf gedir. İnşallah nəticələrimiz də sən özün görürsən, izləyirsən. İndən sonra da yəqin ki, çalışacağıq nəticələrimiz olsun. İnşallah. Sən, Rabi bəy, onu qeyd edin, yəni idmançı, döyüş meydanında olanda, doğrudan da orada daha böyük bir məsuliyyət olur, daha böyük bir həyəcan olur. Amma baxmayaraq, qarşındakı rəqib güclüdür, zəifdir, amma bir şey fikirləşsən ki, mən özümü və maharətimi, gücümü göstərməliyəm. Bəli. Biz emin nədir? Bir söz var Aikido'nun yarasını deyir. Əsl qələbə insanın özü üzərində çaldığı qələbədir. Meydana da çıxanda, döyüş səhnəsinə çıxanda gəl özünü təmizləməyə bacarasan, özünü idarə eləyəm. Ən birincisi vacib budur. O da yəni gözdə qorxu olmamalıdır mənim. Yəni insan bilirsiniz nədir? İdman elə bir şeydir ki, vərdiş halına keçir. Uzun müddət məşğul olursa vərdiş halına və gözdə qorxu olmur əlbəttə. Çünki bütün günü döyüşürsən, vuruşursan deyəm, səndən ötürü adiləşir sadəcə. Amma Ramil bəy, siz artıq 90-cı ildə neysiniz? Mən biləm bu sizin iş, Aikido, yəni olmur, sözünüzü mü? Mən öncədən
Əlbəxə döyüşlə məşğul olmuşam, Rəsul Mamedovun rəhbərliyi altından. Sonra yavaş-yavaş biz, yəni Aikido-nu mən gördüyüm yer həmişə... Necə olur ki, o Aikido-nun sizə məhəbbəti? Əslində, Aikido-nu mən yəni kinolardan zaddan bəyək qeyd elədi, izləmişik, o Steven Seagal çox adamın. Yəni Aikido-ya gəlməndə rolda oynayıb. Simpatiyadır. Simpatiyadır. Yəni o kinolarda çox maraqlı idi o vaxtlar. Heç bilmirdi Aikido nədir. Və mən 95-ci ildən biz Əli Oyunlar Sarayına yarışa gəlmişdi Bakı şəhərinə Əlbəyəxə döyüşdən. Onda çox maraqlı bir şey gördüm. Yəni orada nümunəvi çıxış göstərdilər Fəhradla. Və ondan sonra da yaxınlaşdıq onlara. Mən çox təəccübləndim və başladım onlarla məşq olmağa eyni vaxtda. Yavaş-yavaş bax belə-belə heç bəlkə də unamazdıq. Yəni bir iz insan gedəndə sonuna çatır. Ramil Yusufov doğrudan da çətinliklər görə-görə, əziyyətlər, gün, il, yay, qış demədən o əziyyətin bəhrəsini bugün görür. Görürük, bəli. İstə tələbələr sayəsində, istə öz sayəsində. Tamamilə, insan düz yolu gedəndə onun axırına gəlir, çatır, bilirsiniz. Amma bugün fərqli veriş, fərqli bir görüş çox, olacaq. Çox gözəl bir, həm istirahətdir. Amma əylənməyin də hazırsızda yanar. Gözəl müğənnilərin, musiqilərinin. Bu bizim üçün elə əylənmək. Ona daxil olaq. Gözəl. Bizim həm bacarıqlı, həm belə deyə də gözəl səsə malik olan bizim Vüqar Naxçıvanlı deyə. Yəni bu artıq ləqəb sən üçün belə bu sən böyük bir ləqəbindir. Bundan tanınsan. Necəsə xoş gəlmisən bax belə. Çox sağ olun. Çox təşəkkür edirik. Bizlər də dəvət elədiniz bu gözəl verilişə, bax belə verilişinə. Mən buna hər zaman bax belə deyəndə dildə demirəm. Mən kimsə soruşur ki, belə veriliş var, belə deyirəm, bax belə verilişidir bu. Bunu belə deyərlər. Məncə belə Yaşayış yaxşıdır. Hər şey qaydasındadır, hər şey çox gözəldir. Növbəti qonağım, Talih, yəni Borçalı. Necə bu Gürcüstan zonası yetişdirir də, yəni bu torpaqda var səs, insanlıq, səmiyyət, qonaqpərvərlik. Bölmürəm, amma yenə də baxıram ki, o zonada, o tərəfdə bu saza, muğama, şeirə daha çox böyük bir üstünlük var. Yəni fərq orada daha çox bilinir. Necəsiniz? Çox sağ olun. Siz də iki dəfədir, bilirəm. Bəli, elə, bəli, bəli, sağ ol, sağ olsun Bariz müəllimi, Allah canını sağ eləsin. Elə də Allah sizə can sağ versin. Bu gözəl təbrikə gəlmişik, gözəl günü gəlmişik. Çox sağ olun, qardaş. Minnətdaram və təbii ki, digər qonağımı, yəni maşallah qonaqlarımız çoxdur, bir-bir məcburam. Həm nağara deyək, həm qabul deyək. Amma doğrudan da bu musiqi alətinin, hər bir sənətin öz gözəlliyi, öz səsi var, amma qabulun, nağaranın digər öz bir gözəlliyi var ki, o insan onu eşləndə sümüyə sancır. Elə deyil mi? Mən də Mübariz müəllimə təşəkkür edirəm ki, bizi bura dəvət elədiyinə görə. Allah onun canını sağ eləsin. Biz davul çalandan da üstündən əksik eləməsin. Və digər bizim gənc bacarıqlı, yəni artıq onun məqsədi odur ki, efirlərdə öz mahnıları ilə, öz hansı bir yeniliyi ilə tanınsın, xalqa gözəl xidmət göstərsin. Bizim Rəşad dostumuz. Necəsən? Çox sağ olun, təşəkkür edirəm siz mənim verilişinizə dəvət elədiniz üçün. Dünya TV kanalına rəhbərliyinə təşəkkürümü bildirirəm, Mübariz müəllimə təşəkkür edirəm dəvət elədiyi üçün. Verilişiniz uğurlu olsun, inşallah bundan da gözəl istəyizə, uğurlarınıza çatarsınız inşallah. Bizə arada yaddan çıxartmayan dəvət edirik. Biz aparıcılar, ümumiyyətlə bir televiziya və proqram həmişə çalışır ki, gənc və köhnə ifasların yeniliyini təqdim etsin izləyicilərə və təbii ki, hər bir kəs də öz rəhdə xidmətini göstərir. İfası kimi, idmançılarımız idmançı kimi və bizim məclisdə bugün daha bir fərqli bir format olacaq. Həm günüz və həm axşam 2 saat ərzində belə deyək, bizi izləyən bütün izləyicilərimizə, adı kimi dünyada yayımlanan Dünya TV-nin izləyicilərinə fərqli bir veriş olacaq. O da təbii ki, qismət bugün aşıq mübarizində səbəbkər olduğuna görə. Bugün məclisdə bizim süfrəmizdə bizimlə böyük-böyük əyləşib təqdim edim. Aikido Federasiyasının Qərb Regionu üzrə vitse prezidenti Ramil Yusufovdur. 4-dən qara kəmər ustasıdır. Mən də istəyərdim ki, həm bizi, həm də bizi izləyicilərə salamlayardım. Tanış olarız. Təşəkkür eləyəm sizə və qonaqlarımızı salamlayıram. Mübariz qardaşıma təşəkkür eləyirəm. Allah o barmaqlarını qorusun qardaş. Mənim də bir tərəfim Göyçə tərəfdəndir. O saz söz bizdə də var. Və hər kəs salamlayıram. Çox sağ olun. Allah sizə qüvvət, səsinizə qüvvət versin. Yəni idman sənət artıq şou biznesə qarışıb da idman bilirsiniz. Yəni eyni şeydir proqramda. Hələ bir kəs. Yəni hələ belə deyək də Azərbaycanın himnini, bayrağını ucaldıb səsləndirən idman da var, musiqi də var. Yəni biz Azərbaycan zənginik hər baxımdan. Mətbəx, musiqi, idman baxımından. Dövlətimiz günü-gündən inkişaf edir.
hələ səninlə danışacağımız var. Elə narahat olma. Səbəbkarsan, ona görə axırda söz sənə verilir. Məsələn, səni də ilk dəfə bax belə salamlayıram. Təbii ki, yəni səbəbkarımızın adından və səni rəva bildi bu gün məclisə bax belə də istədi ki, sən də öz musiqilərinlə, öz belə də bazarınla bu gün bax belə də bizimlə birlikdə olasan. Necəsən? Əhval ruhi necədir hal-hazırda? Çox sağ olun. Lap yaxşıdır. Mən də sizi salamlayıram. Mənə də bu verilişdə dəvət etdiyinizə görə sizə minnətdarım bildirirəm. Başda mübariz müəllimə. Çox sağ olun. Müsal, əsən halalısan. Masallı. Biz bax belə baxırsan mı? Bax belə səmimiyyətlə. Baxırıq, baxırıq. Yəni məcbur qarşı, məcbur bir tamahiyyəsi olaraq, yaxud da bir ifası olaraq baxırsan da, yəni axtarışlı olmalısan da. Bəli, baxırıq. Baxırıq. Nə çatışır? Məcbur, o verişdə hansı bir əlavələr edə bilərsən? Belə olsa daha yaxşı olar. Hər şey əladır, elə Vüqar qardaşımız dediyi kimi, elə bax belə, belə deyil. İfalarınız həmişə bol olsun, səsinizə də qüvvət və təbii ki, bugün məclisimizdə xanım müğənnəmi çoxdur, amma iş gələn qoçaq vaxtında və dediyinə sadiq olan bir xanım, bizim istəkli dostumuz və hamı kimi Yecanə xanımdan məqsəd o ki, tanınsın, sevilsin. Düzdür mü? O siyahıda sizin adınız olsun. Yecanələr çoxdur, amma hər Yecanənin özünə məxsus ifası, özünə məxsus geyimi var. Xoş gəlmiş sizdə. Çox sağ ol, mən də hər kəsi salamlayıram. Mübariz öz təşəkkürümü bildirirəm. Mən dəfələrlə mübarizlə Rusiya torpağında olmuşam. Mübarizi hamı sevdiyini öz gözlərimlə görmüşəm. 90% sevir, 10% sevməyə bilər, amma 90% mübarizi sevir. 10% sevir. Hər insana qismət olmuyor 90% sevmək. Adam var 50-50. Sevir, amma 10% sevmir. 90% içində siz də varsın mı? Əlbəttə ki, biz də varıq. Yəni biz də orada olaq siyahda. Əsas məsələ, mübariz. Yəni, bu gün də oradan da ilk zəngim sənə oldu. Amma məndən incidiyini də söylədi. Verişin əvvəlində biz təqdim etdiyi izləyəcələr. İndi siz də indi izləyəndə baxarsınız. Amma biləs öz ürəyindən çıxan sözlər. Yəni, deyir, insan umman yerdən küsələr də əşk məsələsi var. Amma indi ürəyin yerinə gəldi mi? Artıq o, belə deyə, biləs incilik getdi daha. Sürpriz eləmişdin də. Biz artıq bir nisədə görüşmüşük. Bəli, Emin, çox sağ ol, var ol. Mən hər dəfə deyirəm sənin verilişində olanda bu sözü mən hər dəfə işlətmişəm. Aparıcılar çox ola bilər. Amma elə aparıcı var, elə bir söz işlədir ki, adam o verilişə gəldiyinə peşman olur. Mən birinci sənə öz dərin təşəkkürümü bildirirəm. Var olasan, sağ olasan, həmişə belə cavan qalasan. Mən elə bilirəm ki, 100 yaşında da sən belə qalasan. Çünki nəyə görə? Ona görə ki, səni tək biz yox, sənə bütün xalq sevir. Mən nəyi demək istəyirəm? Birinci qonaqlara xoş gəldin demək istəyirəm ki, sağ olsunlar. Burada əyləşənlər hamısı mənim üçün dəyərli insanlardır. Mən ona görə çox şadam. Sevinirəm ki, mənim dostlarım məni bugün tək qoymub, başıma yığışıb və burada da qırğın olacaq. Bax, görsən, çox sevdiyim, bax, çox hədsiz dərəcədə sevdiyim Azərbaycanın bütün bölgəsinə qurban olum. Amma məni mən qədər sevən, bax, Naxçıvan torpağından Vüqar buradadır. Ondan sonra Masallı torpağından sən bilirsən mən bir ayın elə 20 günlü Masallı o zonadayım. Yəni oradan daha istili münasibət insan gördükcə daha çox üstdür. Masallıdan Vüqar buradadır. Vüsal, üzr istəyirəm. Ondan sonra Gəncə bizim ulu Gəncəmiz Nizaminin torpağından olan yeganə buradadır. Hə, yeganə Gəncəlidir. Bizim həm yerimizdə. Sonra Ulu Borçalı. Deyir Tarek qardaşımız. Sonra mənim qardaşım Davulu Sökən Dağıdan bir həqiqətən də sənətkardır. Qadir, üzr istəyirəm. Qadir biraz adam həyəcanlı olur. Qadir həqiqi gözəl sənətkardır və Qadir də bizim ən çox sevdiyimiz Naxçıvan torpağının. Sizə salam,
sizə salam gətirmişəm. Qatar qatar durnalardan, yaşılaşmış sonalardan hey. Qatar qatar durnalardan, yaşılaşmış sonalardan hey. Atalardan, babalardan, ah bir tek yanalardan, sizə salam, sizə salam gətirmişəm. Atalardan, babalardan, ağ bir tək yanalardan, sizə salam, sizə salam gətirmişəm.
Bugün istedim ki bütün qulaqlarımız sərbəst olsun. Bax, elə bir veriş yox, oturup bir çay içirik. Yəni, bax, belənin məqsədi odur ki, oradan da tanınmayan, fərq yoxdur. Necə ki, Avropa ülkelerinde tanınmış müğənnilerle proqram təqdim etmirlər. Əsas üçün yeni bir ifasıdır, səsi var, bazarı var. Biz onu nümayiş edib təqdim etməliyik. Çünki bizim elimizin, obamızın övladıdır. Biz dəstək olmasa kim olmalı dəstək, düzü mü? Yəni, bugün ona görə mənim üçün maraqlı deyil. Reyting və yaxud da sənətkarlar, xalq əsərləri olub, olur da. Əsas odur ki, bazarlı insanları təqdim edək. Onları da biz təqdim edək ki, bizim də belə bir digər bölgələrdə insanlar var. Ən əsası odur. Keçkini yetmirik. Amma mən istəyirəm ki, hamı daha rahat olsun. Valla burada çətin suallar yoxdur. Bizdə yazılı sual yoxdur. Özümüz, nə var, nə yox. Çünki ola bilər gecən xanım deyir ki, mən elə yeməyi sevirəm ki, valla, elə bir iştahla yeyirəm ki, onu özüm pişirib, özüm də yeyirəm. Bəşə yemək pişirəm. Xanım, oxuduğu kimi də, məsələn, hər bir ifası bir də görsən, toydan vaxt olmur, yemək pişirə bilmir. Qadın, nə olsun qadından, mal vaxt olmur, düzü mü? Onu mən yəqin ki, yeganə gəncəli olaraq mətbəxtdən anlayışlar. Çox gözəl yeməklər pişirirəm. Məsələn? Ən çox döyüğəm. Logosu da belə deyir. Gəl boynuna qoyaq da görək bizi nə vaxt o doyuğa qonaq. Deyin görək bizi nə vaxt Gürcüstana gedək. O Gürcü xəncəllər. O Gürcüstanda desəz o bu cürlə deyək. İnanırım sənə ki, kimi desən də Gürcüstan torpağına sən getsən, yəni mən şahidiyəm də tərif olmasın, bütün rayonlara qurban olum. Amma şəxsən o torpağa hansı verilişdə olam olum, canlı orada bağlantı varsa telefon bağlantısı. Qardaş, qırığındır. Yəni, halal olsun həqiqətən də o cəmaata, o elə o bir. Rusiya torpağına da məni ən çox dəvət edən Gürcüstanlılardır. Hə. İnşallah yaxınlarda oraya dəvət edəcəm, Allah qoysa. Ay, onun... Sizin gözəl əhsəniz var da, danışın buraya işləyin. Bizdə qaqa söhbət, hətta bizdə qaqa söhbət olmasa da orada bir şirini yoxdur. Ayqa. Ayqa, and olsun Allah. Mütləq qaqa söhbət olmalıdır. Mənim gözüm üstə... Naxçıvanlar dedi abi. Ümumiyyəcə, hər bir bölgələ salmıyor, hər bir bölgənin özünə məxsus gözəl şirin ləhcəsi və mətbəxi var. Qarazalar kəndinə ilk dəfə ansamblımdan getmişəm toya. Balakəni keçdik, Qarazalar kəndidir. Demək, torpağı da olur. Yox, həqiqətən də, demək, üç dənə mağar o tərəfdən qurublar, böyür-böyür. Üç dənə də bu tərəf. Mağarın hər uzunluğu, yalan olmasın, bir 30-40 metr var. Rəhmətliyə Allah qəni rəhmət eləsin, dünyasını dəyişmiş sənətkarlarımıza, Vidadi Bərdəli də mənləndir. Onu Asobu dəvət edib toyyəsi, amma ansamblı mən aparmışam. Hə, onda da Nazlı Vidadi ilə işləyirdi bir yerdə. Demək, Vidadi dedi ki, dedi, aya, abbaş xaraf dedi, bir də Allah bilir bu Gürcüstan çaxırına sən nə vaxt görəsən. Hə, gebəri bıraq, demək, sərin xaladinlikdən gətiriblər, qardaş, hava istəyik. Kələyim kəsilibdir, isti mən öldürür. Bundan süzür içirəm, süzür içirəm. Deyir, hə, aşıq. Hə, bu sən deyəndən də elə, bu boyda görmüşsən, burada məclis var, buna parmaq var. Hə, birazdan öləsən, dedim, mən yox. Bu maniyyə niyəndir? İçdiksə insan içir, həm rahatdır. Sən təsəvvür elə ki, yarım saatdan sonra mən nə günə qalaramsa, bir onda ayıldım ki, toy qutarır. Bir onda ayıldım, ha. Toy yəsi, yəni ev yəsi, nəsə bir daha. Hər Gürcüstanlı görəndə haradasa məclisdə, mən biraz aralı otururam ki, maşallah, hamısı yeyib içəndə, qardaş, genə məni o bəliyə salacaqlar. Oradan da, onlar biraz yeyib içəndə görmüşəm. Mübariz qardaşın bir sözünə qüvvət, o həmişə içəndə də nuş olsun. Dahi Nizaminin sözünü unutma. Nə deyir? Bir inci saflığı varsa da suda, artıq içiləndə dərd verir o da. Onu heç zaman unutmayaq. Bu qardiyyə, bu qardiyyə, bu Gözel.
yanar yanar. Kara gözlerim bakar, beni yandılar yakar. Bir anlık bakışımla derdim ablalar yanar. Gel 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 güzel, bakak göz göze güzel. Gel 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 güzel, bakak göz göze güzel. Durak yüzüze güzel, bakak göz göze güzel. Gül düzüm saçlarına, güzel güllerden güzel. Durak yüzüze güzel, bakak göz göze güzel. Gül düzüm saçlarına, güzel güllerden güzel. Durak yüzüze güzel, bakak göz göze güzel. Gül düzüm saçlarına, güzel güllerden güzel. Durak yüzüze güzel, bakak göz göze güzel. Gül düzüm saçlarına, güzel güllerden güzel. Təbii ki, yəni siz əyləşirsiniz, heç yerə getmirsiniz. Yəni əksinə qonaqlarımız gəlir. Amma mübariz səbəbkarsam. Tək mən qarşılamaq düzgün deyil ha. Elə deyil mi? Yəni bir yerə gedirik. Gözəl xanım müəllimimiz, eyni zamanda prodüserimiz də var. Təlanə.
həm də mehri, iradə mehri. Gəl qədər qarşılayaq. Amma çayımız gəlir. Biz ziyarımızdır. Gedək qarşılayaq. Çayınızdan için, çayımızın təbii ki gözəl dadından dadı. Biz də mübarizən qonaqlarımızı qarşılayaq. Yox, hamısı canciyər, darıxan da ölürlər bunlar. Bu məkanda darıxma olar. Bəli. Mübariz, ümumiyyətlə çox qonaqlar gələrdi. Gəl belə deyək, sən də mən də, düzmü? Yəni düz dostlarımız çoxdur, amma məsləhət bildiyimiz insanlar bu gün. Hətta bizdə səmimi olan, ondan sonra bizlə yaxın dost olan. Elə bir ki bu real dost, yəni bir üstdə yoxdur. Bu sənətdə elə insanlar var ki, bax bəzi saç salanlar var. Toşan illərində mənlə elə görüşür ki, deyirsən ki, bundan yoxdur. Bəlkə səhv deyirəm. Amma artıq qonaqlarımız gəlir, yəni bəli. Amma inan ki İnan ki, bəziləri də var ki... Mübariz, bu mən deyim, sən özün tərəfini, deyil yaqın özün tərəfini. Mübariz o mübarizdir ki, aşıq olmana baxmayaraq, sənətli necə var həyatda delədi, onu deyim. Bəzi aşıqlar kimi yox. Mən həyatda aşıq kimi doğsun, bir dənə aşıq mübariz, düzmü? İndi mən sənə bir söz deyim, İradə xanım var, bəlkə bir 15 ildir tanıyıram. Tənanəni tanımayan, evində televizor yoxdur. Bu mən deyəcəkdim. Mənim ən yaxın doğsun, bak deyəsin yalan deyil. Mən qobundan görüşüm, mənim ürəyimlə. Ne desem? Yaxşı, çok ne desem? Sağ olun. Hoş gelmişsiniz. Ne desem lan? İnanın sevindi ki qonaqlarımız elə mələ ağırdı gəlir. Benim karşılamalıdır, tek gelmeyibdi de. Böyle boyunlarım görüm mübarizden gelibmiş. Emin, bizi yaradan Allah'a and olsun. Bak, neye hayatta and isem inanası ki, ben dünən İradə xanımla keşmişimizden danışmışam ki, bizim demek filan yerde okuduğumuz günler olup yok. Həqiqətən deyirəm, vicdanım and olsun deyirəm. Gör kismətə bax bu günlərim görüşdürdün sən bizi. İradə xanıma bir zəng eləyən kimi özüm mənim dostum. Təriş deyib ölmüyü babası. Təriş bir dənə də. Təriş yaradan qalma qal Azərbaycanda heç kim yaratmır. Şov bizim sənətində mənə dostluğum olanlar. İllərdir artıq emin sənə dostluğumuz var. Ey insanlar, buna bak, köyünə dostlar geçdi. Hələ özlərim. Hələ özlərim. Yaxşı, sağ olun. Nə yaxşı gəlmişsiniz. Onunla biz gedək də. Nə yaxşı gəlmişsiniz. Təlişiniz nəsən? Şükür Allah, yaxşıyam. Çox sağ ol, təşəkkür. Kilo verirsin, idmanla zətən məşğulsan. Kilo vermişəm, yəni kilo yığmışam. Yandırma. No palit. Biradə. Mamamın canına dünən sənə söylədim. Yaxşı da bildik də mübariz. Bildik, dostsuz, 15 alan kimi. Yox, canciyərdir. Toyla, toyda yoxsa tədbir başı bilirsin. Yox, sənə bir söz deyim. Hər adamda mənki tutuşmur və heç kimdən də qalma-qalım yoxdur. Allah deyiləməsin olsun. İradə o iradədir ki, bir sən öz əziyyəti ilə, öz zəhməti ilə gəlibsin mənim kimi bu yerə. Ona görə bugün gördüm, sevindim. Təhləsini də görürdü ha. Təriş, təriş həmişə zənginə də bir bax, ərkək bazın ölmü var. Sənətdə mən varam. Təriş neçə müğənniləri ki, müğənni eləyib, müğənni. Daha elə belə o... Ara müğənnisi yox, əsil müğənni. Təbii bizim neçəli dostu? Təbii o insanlardandır. Xeyli var, 7-8 deyəcədim, bir 10 ildir. Nəsə, İradəndən bir gözəl bir ifa gələcədir, yenə də. O mahnı, inan ki, efirdə, YouTube-da. Bilməmiş, hə? Oxsun. İradə, müğənni hər zaman döyüşə hazır olmalıdır. Əlbəttə, ancaq. Yox, gəl, gəl, əyləş, əyləş, gəl, gəl, hə. Yox, mübariz indiyərək ki, mənim qonaqlarıma çay verməsən, sudan verməsən, şimdiyyət verməsən. Qonaqların hamısı gözəldir, hamısı da dostlarımdır, çox sevdiyim insanlar bugün buradadır. Hələ bir neçə qonaqlarımız gəlib, yəni təqdimata ehtiyac yoxdur, neynəyəm? Təriş gəl, mənim oxdur bu ölümdə. Buyur, Mehri xanım, sizə eləşin orada. İradə xanım. Mən Mehrəm ki... Mehrəli baba soyadıdır, ona görə Mehridir. Dünəndə tevana deyirəm, Mehri baba, İradə. Yecənə xanım, Vüqar bəyş, Talib bəyş, Vüsal bəyş, Ramil bəy, Aikido idmançı bizim federasiyon rəhbəri. Sonra Nağalədə və Dabal... Düzümü? Dabul, mən həmişə Dabul deyirəm. Qadir və gözəl səsli bizim ifasımız gənc. Rəşad, buyur, əyləş. Bu gün ənsas olur ki, mənim dostum dəstəyim, yanımdadır. Hərdin oxuyacaq, hərdin oxuyacaq. Yox, çay çay, nə bilimcə, elə yerilmi? Sonra iradə inciyəri, yox, yəni, amma iradənin iş zamanı mənə elə gəlir ki, ancaq musiq olmalıdır. Hazırsan, gəl mənim dostum, gəl bura. Bu başı söhbəti, bu dostu, özəl mübarizin 15 il. Ya şimdi 10 ilde bizim de, indi nesil? En aşağısı 15 ildi. Öyle dün anda bir yeri danışma. He özüm özüm, yoo. Valla dün oradan ha. Ben iradesiz... Ama orada sürpriz değil. Allah, yaman sürpriz değil ne bugün sen bana. Ne irade ben tapabilmirdi, ne ben bunu tapabilmirdi. Bugün kavuştuk, he. Görün dün ömresini hara yazacağım, düz telefonun baş harfinde, başlığımla.
Əsas günü önümdə yazmadım mı? Hə, yox, bilsən nəyə görə? Çünki iradənin keçmişi mənim gözümün qabağındadır və mənim də keçmişim iradənin gözünün qabağındadır ki, biz nə əziyyətlərdən, nə keçmə-keçli o dövrlərdən, günlərdən gəlmişmiş. Amma bugün sən iradə deyəndə valla mən bilmirdim hansı iradə gələcək. Tam sən mi deyirsən? İradə ilə danışanda iradə deyir ki, ha, emin mən səni tanıdım, tanıdım. Deyirəm İradə xanım, siz doğrudan da illərlə, yəni o qədər əziyyət çəkmişsiniz. Bugün artıq efirdə, radioda, digər YouTube-da belə artıq o sevilən ifaların artıq tələb olunur. Bizim gözəl... İstəyirəm, emin. Yeganə ilə necə doğmayamsa iradə ilə də o cürəm mən. Yeganə indi təbii ki, əsas ki, xanımlarımız... Yəni mehribandılar, bilirsən? Dost qədri biləndilər. Üzr istəyirəm, ilk keçdikcə, yəni üzr istəyirəm kəsdim. İlk keçdikcə insan hiss edir ki, doğrudan da yaxşı insanlar adam yanında qalır və onun dəyər. Doğmalaşır. Daha da mehribansız olursan. O birisilər gəldi, gəlir özləri ələnib gedir. Bir şey deyim, bu gün doğrudan da bu gün yığılan insanlar hələ bir digər qonaq gələcək. Üzündən gülüş təbəssüm yox. Yox, bir şey deyim, mən razı olarsınız. Heç kim özünü heç kimdən artıq əksi saymır. Bax bu gün həmin insanlardır. Həyatda necə varsa hörmət izləyicilərimiz efirdə də sənin də bax belədir. Yəni bu gün da yatanlar var ona görə təbii ki. Darxıram sensiz sensiz neçədə Yenə bu həzin gecələr Xoş eyləncələr Başım qatsa da Ardıma düşən ilgilər Yalan sevgilər Məni aldatsa da Sonunda tənha qalarkən Özüm özümdən sorarkən Düşürsən ya da Ruhumun istəyirsən sən Bircə sən bu dünyada Amma yenə də Yüreğim bir seni istər yenə də Duygularım çılgındırsa heç bir gecədə Darxıram sensiz neçədə Amma yenə də Yüreğim bir seni istər yenə də Duygularım çox çılgınsa heç bir gecədə Darxıram sensiz neçədə
Demek 15 yıl bundan qabaq çapdası daha. İndi qulaq as da. Gəlmişəm İradə xanımın demək iş yerinə. O vaxt məndə də biraz vəziyyət pis idi da. Yer axtardım ki, saç salam oxuyam orada. Sonra bu eləsinə beləsinəni yazdım. Gəldim orada oxuyanda dedi ki, əla mahnıdır. İndi ağızsızlıq elədi. O vaxtı götsəydin çoxdan məşhurlaşmışdı. Bəlkə bir 15 il bundan qabaq məşhurlaşmışdı. Sevil xanım sağ olsun da ya götürdü mahnını, indi çox məşhurlaşıb o mahnı ilə. Özü də gələcək bu gün. İradə o müğənnilərdəndir ki, deyir tez alışıb, tez sönən adam var ki, ondan olmasın da. Adam var ki, illərlə də olsa əsas ki tanınır və sevilir, o möhünü vurur. Yəni adam var ki, bu gün dəbdədir, sabah yoxdur. İnşallah ona görə yandayım ki, sabah da olsun. Amanlıq varsa da. Doğrudan hamımızı dingildət. Gözün nə gözəl oxudu, nə gözəl mahnı idi. Zövqlü. Mirad dingildəndi. Zövqlü, yəni zövqdən Allah'a şükür, Allah'a şükür. Zövqümüz var, zövq var. İradə, bax belədə canlı bala, yəni dostumuz varsa illərlə. Təbii ki, olacaq, amma bax belədə bu gün ilk dəfə qonaqsam və doğrudan da mənim ən yaxın dostum. İki dəfə mənim, ikinci dəfə də. Hə, ikinci dəfə. Ha, bugün bizdə veriş deyil, sadəcə bir dostlar görüşür. Eləsinə, beləsinə nə oxuyacaq sizlər? Nə oldu, nə qərara gəldiniz? Şeir deyirsən, nə deyirsən? Yox, onu oxuyacaq. Eləsinə, beləsinə. Mən şərəfim, eləsinə, beləsinə. Yox, amma mübariz. Bəlkə o gözəl bir şeirində işləyək. Hə, onu da deyəcəm, daha xasını da onu oxuyacaq. Elə, yaxşı. Məhəbbətin yadayı saxın olsun. Gözəlim qəlbimi qırma, amandır. Göz yaşımla bu yazdığım məktuba ümitsiz bir cavab yazma, amandır. Onsuz da başlanır ayrılıq dəmi. Sənlə çətin görüşəri yenəmi? O yazı yazanın sınsın qələmi, var məhəbbəti üzmə, amandır. Yenə hal olur yaman bəhmanın, sözü ürəyində qalan bəhmanın, arzuya çatmamış cavan bəhmanın. Vaxtsız məzarını qazma, amandır. Vaxtsız məzarını qazma, amandır. Sen getdikcən zamanlıyım, dərdə düşür zamanlıyım.
gözme şanar bakma sarın. Ahı çöldüm o gözlerin. Kadasını sokalıktı. Ahı çöldüm o gözlerin. Kadasını sokalıktı. Kadasını sokalıktı. Sevgi bizi yandı, elesine belesine. Her güzel el utandı, elesine belesine. Bu sevgi bizi yandı, elesine belesine. Her güzel el utandı, elesine belesine. Ay kız çok seviyorum seni. Niye küsürüm sen beni? Ben ödüm tutam beni. Elesine belesine. Ay kız çok seviyorum seni. Niye küsürüm sen beni? Ben ödüm tutam beni. Elesine belesine. Gelesin, gelesin.
Ay çok sağ olun. Yegane hanımlar, İrade hanımı bir alkışlayalım. Xəzri restoranın möhtəşəm 500 nəfərlik böyük zalı. Bəy gəlin masasının füsunkarlığına söz ola bilməz. Bol çeşiddə menyumuz. Zövqlü və fərqli 300 nəfərlik kiçik zal. Avropa və Azərbaycan mətbəxinin ləziz təyəmmüləri. Xəzri Şarlı Sarayı, xoşbəxtliyin tək ünvanı. Xəzri xına yaxdı məkanın gözəlliyinə söz ola bilməz. Sahil qəsəbəsi, dəniz qırağında fəaliyyət göstərən Xəzri Ailəvi İstirahət Mərkəzi hər zaman öz keyfiyyəti xidmətləri ilə sevilir və seçilir. Sağlam olmaq hər kəsin arzusudur. Təbii, hər bir insan özünü peşəkar həkimlərə həvalə etməlidir. Türkiyədə təhsil almış, təcrübəli və öz işin mütəxəssisi gastroenteroloq, hepatoloq Dr. Fərruh Nağiyev 2014-cü ildə kəşf olunmuş
Sofosbuvir dərmanı ilə hepatit C xəstəliyi artıq 3 ayda %97% tam olaraq müalicə olunur. Hə, mübariz. Hə. Yəni, dediyi, yəni, sadiq oldu da bu dost, həqiqə də. Əsıl yeganə. Dostu, yeganə, gəl, gəl. Adı kimi də özü də yeganə xanımdır. Həqiqətən də bir elə dostları sınaqdan keçirtdim. Düzdür, onu dedi ki, gec gələcəm. Amma gəldi, bax bunu... Gəldi. Can, xoş gəldin, xoş gəldin. Xoş günümüz olsun. Həqiq halal olsun, valla yoxdur da. Bir insandan emin yoxdur, ay ki, olmayacaq da. İki əlim bir qanda da olsa, emin. Mən ürəyim istəyən dost var, hansı ki o mənim ürəyimdə yeri var ha. O insan üçün gecə də olsa, gündüz 3-4 olsa fərq eləmir. Bu mübarizə aiddir, yoxsa mənə də hakim olur, yəni. Bu ikimizə də aiddir. Əsas bu gecə mübarizə aid olduğuna görə mübariz üçün. Əgər bu gün mübarizin qonağı, amma sənin də evində qonaqlıq olsa, gecə 3 olsa mən kişiyəm də. Qardaş, Şəmkirə gedirəm yeganə. Rayonlara gedirəm yeganə. Hansısa bir telegin, ay maşallah üzəri eləsən. Bu xalqın sevgisini qazanırsan. Özdə qiyməti pis qiymət deyil. Qoy onu mən efir vasitəsilə deyim. Yəni mən qoy bir dənə sözlə deyim ki, yeganə xanımla məni demək bir verilişdə görüblər. İnan ki, bax özüm ölüm deyirəm. Bizi Amsterdama, Qollandiyaya bizi. Hollandiyaya deyirəm. Bizi yanvar ayında toya salırlar. Məni də aparın. Məni də aparın. Çəkiliş kimi ola bilsin. Danışdım, sən də getdin. İnşallah. İnşallah. Ekskluziv görüntülər də ha. Bəli. Yeganənin gözəli. Biz orada alışverişə gedirik. Yoxmağa yox. Canlı balan. Ya zəng eləyəcəm ora. Ora zəng eləyəcəm. Valla gözəl insanlar var. Biz əslində mübariz zəmən də biz bu xalqın nümayəndəsiyik. Yəni bizim insanlardan heç bir fərqimiz yoxdur. Əsas oldu ki, biz insanların içində biz xalqımızı sevirik, xalq da bizə dəyər verir, bəli. Sağ olsun, var olsun xalqımız, valla biz nə qazanarıqsa xalqımızdan qazanarıq. Belə bir şey, əlbəttə ki, sağ olsun, Allah var həmişə olsun, xalqımıza uğurcu bərəkət getirsin, bizdə həm apazılıq, siz də ifasılıq gedib orada ifa edəsiniz. Amma mən maraqlıdır, bax bir şey açıqlayaq, ümumiyyətlə mübarizi, ümumiyyətlə toyda hər bir kəs görür, həm ifasını, həm gedəcəyi qiyməti də qan edir. Amma belə bir şayələr var ki, deyirlər yeganə baha gedir. Niyə? Yeganənin səsi var, sənəti var, amma bəzi insanlar bilmir, belə ismarış yollaya bilər ki, yəni niyə də yeganəni biraz şişirdirlər, ay bu qiyməti, xeyr bu qiyməti deyil axı, başqa bir qiymətdir. Yox, valla elə insanlar var ki, emin Allaha and olsun, bir ayın bir də görsən ki, 10 günlük pulsuz toy oxuyuruq, belə şey yoxdur. Məhəbbətə. Yox, yəni dostlar, tanış var, qohum var. İlyan, özür istəyirəm. Buyur əzizim. Mən bir söz deyim ki, çoxları özlərini heylə şişirdirlər ki, ay biz bu qiymətə gedirik, bu qiymətə gedirik. Amma elə oxuyanlar var ki, valla 500-də də gedən var, 600-də də gedən var. Yox, yeganən qiymət pis deyil. Yəni, tərifləmək olmasın, Emir. Mən görməmişəm ki, hələ bir insandan eşitməmişəm ki, yeganə elə bir qiymətə toya gedər. Çünki bu xanım vestində qoruyub saxlayandı, özünün əziyyət çəkdiyi o can qoyub, o yəni, kliplərdə öz stilini öz yoluna gedən adamdır. Bəli, bu özünü bilir, qiymətini də bilir ki. Bəli, bu ona dəyər verir. Amma mən sözüyəyim, mənə rahat. Elit insanların elit müğənnisi də qardaş. O zəndədir, mən de yəni, fərqliyi artıq... Nuş olsun, bayramımız mübarək. Və süpürəli mənim üçün açıb. Valla deyir, hər zaman gəlirik yemək içmək, qaynanam yəqin çox istəyir mənim. Amma, mən deyirdim, cami var. Bu deyə hal-hazırda bizim məkanı, qapılarımızı açan gözəl dostumuz, yeganənin həm yerisi, Şirvanlı balasıdır. Eşq olsun. Çox gözəl yerdir, mübarək. İnsan burada dincəlir, o dənizin... Ləhpələrin səsi gəlir. Sən gördün ki, maşından şüb gəlmədi. Düz planı parkından bax, gəzə-gəzə. Bilsə nəyə görə? İnsan... Bax, gördün, bax, əsil xanım, xatun, müğənnib budur ki, ya biri yanınıza kimisə gəlir. Gördün, təhdiddən ha, getdik qarşıya. Mən bir şey etirə bilim. Mən müğənnib adı demeyəcəm. Tərifləmək olmasın, niyə tərifləmirəm? Mən bir şey etirə bilim. Mən bir şey etirə bilim ki, bir müğənnib var ki, o toya 13 min gedir, hamı da tanıyır. Moskvada, Azərbaycanda bahalı toya gedir. O insanı təxirə salıb yeganəni istədilər. Demək, o xalqın sevgisini qazanıb bu qız. Bəli. Düzü, ayda... Ömər balamızın toyunu, şad günlərini əlindən bax belə tutub, əlindən tutub, inusta
aparasan. İnşallah. Mən onu sənə hələ orta məktəbdə hər gün inanırsan ki, oranın bütün heyətinə mən təşəkkürmə edirəm. Deyin niyə? Hər gün mən 8-i yarısı məktəbə gedirəm, oturub çöldə Öməri gözləyirəm, dərs qutarıram, mənlə evə gəlirəm. Görürsən? Biri sən nə deyir? Qardaş. Amma mənim dostum deyə dostlaşı bir çıxan verir işlə. Hər gün yaxın. Oy, kimi görürsə bizim evə gələn, mən çəkilişdə kimlə olamsa, efirdə o adamı göndər. Ana, mama, hə, mən bunu tanıyıram, hə, hə, mənkəndən. Öz də inan ki, kimlə xoşu gəlməsə elə bil o uşaq hiss eləyir. Uşaq hiss bu işi bu yaxşı adam da öyle. Uşaq axı kezi sevir. O, mən oxşuyum, o cəhətdir. Gəl bura eləş. Gecənə, təbii ki, yanacağım Mübariz, salamlaşdıq. Deyirəm Mübariz, alqışlayaq, bir deyə gəl bura. Alqışlayaq yeganəni və gözəl ifa. Qəlbəm, ən sevilən mahnı gəlir da. Tüm dostlarımın içində bir dənə kişi, onsuz da kişidir. Mən özüm bundan qorxuram yan yana duranda. Mərd nədir? Deyirəm ki, qoy deyim. Hər şey var bunda. Allah olsun. Bir vaxt deyirəm ki, zəng eləməyəm, telefonu götürmür, bura çatana yaxın. Qoymuşam səssizə. Yavaşca belə çəkilişdəm ay yana. Deyirəm ay, bəlkə yolda məni trasda öldürürlər, qayda bilə. Sən cəmaat öldürmə, gəlsin, sən heç kim öldürməz. O bir balasının toyunda demişəm. Həmin simlər qırılmalıdır. İnşallah. Həm ayaqlar süt getməlidir. Həm ayaqlar əldən getməlidir. Da, orada çöhməliyəm yerək yiyanında. Tək ki, Allah Teala hamının evinə, nəinki biz sənət aləminin, sənətçilərin, Allah Teala bütün xalqımızın balalarına toy, nişan, gözəl gün qismət eləsin. Bütün analar, atalar evlatlarını zülümlə böyüdürlər. Qoy onların bəhrələrini görsünlər. Emin, valla deməyimə baxma, Yeganə xanım bilir ki, məni bütün müğənnilər çox istəyirlər. Amma and içdilər ki, həqiqətən də biz biri dedi rayondayam, biri dedi indi ola bilsin də. Sezon sezondur. Bir 3-4 nəfər belə dedi. Gələnlər oldu. Amma gələnlər oldu, ürəyim istəyən insanlardı burada. Mən ailə. Bəli. Mən deyirəm başa gələn gözə bir ifasını dinləyək. Gəlibəm. Bəs nə bənə elə o mahnıdan ötürü ölmürmü mamam gəzə. Qoy baxsınlar. Onda həmişə ailəsinə salamlayıram və bu sağ ol. On gözəl balaların üzündən, gözündən öpürəm. Anamızın da əlindən öpürəm bütün analara. Qəribəm bu ellərdə gəlibəm. Buyur.
Bravo. Bravo. Yecənə, bu sənin infan doğrudan da həmişə sevilir. Yəni el şənlərində ən böyük harda olsa ol. Evdə də biz sən nə qədər çox istəyən çox da mamam, inan Allah'a. Allah yer versin. Mahnını çox istəmir, özün çox istəyir. Vallahi iş mən o qədər çox istəmir. Vallahi mən istəməliyəm də. Allah təala hər bir insanı səhli sevgili eləsin. Xeyir işdə ancaq yeganə xanımla. Amma deyirəm ki, bax səbəbkarsan da sən, belə deyək. Yeganəni oxuduq. Amma bu gözəl dəniz qırağında, bu gözəl bir sərin havada, şırıltısı gəlir də, insan doğrudan böyle bir ruhu gidə alır. Saz anı, saz. Bir şey yox, yaxşı. Saz, əsas. Mən isə bir alqışlayaq, yəni saz varsa, mənə elə gəlir ki, yəni yeganə də gəlir, yeganə. Sazı, bir sözü, gözəl bir ifa, təbii ki, yeri var da. Gəli. Mübariz, hansı saz ifa olacaq? Təbii ki, digər hörmətli izləyicilərimiz, bizim növbəti, bugün yeganələrimiz çoxdur. Yəni, hər kəsin özünə məxsus ifaları var. Və Ramil bəy, yəqin sıxılmaq yoxdur. Talib bəy, sizin də öz ifanız var. Təbii ki, Vüsal bəyin də ifası var. Əsas odur ki, hal-hazırda bu dəqiqə dəniz qırağında əhval ruhiyyə necədir? Çox gözəl. Yəni ikinci hissədir. Bəli, çox gözəldir. Çox sağ olun. Bugün çox dincəldik. Amma ifanız qaldıqda yəni növbəti ifa təqdim olunmalıdır. Bəli, bəli. Ramil bəy, yəni bu dəniz qanununda hal-hazırda yəqin ki Allah deyib bizi tərpətmə. Məşq etmək lazım ümumiyyətlə yəni bir havada. Əslində indi yox. Əsərlə dincəlməli. Vüsal. Yəni bu ifalana bu təbii ki hər bir ifalanın öz yeri var, amma açıq yerdə bu insanların içində başqa bir abı havada, yəni insanda biraz həyəcan olur da, yəni. Çox gözəldir. Heç biz belə gözləmirdik, belə olsun. Amma bu gözlənilməz qeyri-adi oldu. Həqiqət gözlənilməz oldu, çox super. Ayqa, sana minnətdaram. Allah sana həmişə gülərdir, bax belə ol. İnsanlar ona görə ki, gözəl and olsun, mən elə bir həqiqət dincəlir. Bu soyduy, həqiqi təmiz havada, başda olmana, gözəl xanımlarına bax, belə təbii, ləzzət edir. Çox sağ olun. Və Mübariz, nə hava gəlir? Demək, həm yeganə xanımın xoşuna gələn bir havadır, həm də mənim. Nar ağacın adı çiçəyi. Özək, ayə, bu sazı qıldım belə elə. Əsas gözəl. Özək, emi, bu gözəl məkanın, doğrudan biz bu məkana gələndə, özür istəyirəm, həm zevq alırıq. Həm də buranın sahibi Sahir bəyədir, Allah təala uzun ömür, can sağlığı versin ki, bizə gələcək. Yeganə hər obyekti bəyənmir, amma yeganə bəyəndi. Çox gözəldir, elə Şirvanlı olduğuna görə də bütün xalqımızın onun şərəfinə nar ağacın adı çiçəyi oxuyaq da. Karışma, istesen gel ve küsmüşem.
belə danışaq da ikisində. Bu nə idi? Sizin bir yerdə sintezdir da. Valla bu belə heç məşqsad eləməmişik, elə gəldi, elə ürəyimizdən gəldi, alanda oxuduq da. Belə qırğını görüb bizi çağırıblar da Almaniyaya. Allah haqqı düzəyir. Ulan yerdə bildim. Həmi özü oxuyanda məni qızışdırır. Az qallam sazı udam ey. Özü də belə çılğındı axı, həmi də həvəslə, ürəklə, ürək qoyur o manıda. Deyirəm bəlkə cəmaat mənlə razılaşar, bir dənə gözəl bir yanıq kələmini bir eşidək. Mütləq. Yanıq kələmi, bu gözəl havada. Alqışlayaq, gözəl bir canlı saz. Təbii ki, söz sənindir. We'll be right back.
Bravo, bravo. Kardeş, sen bu sazınla böyle bir gayri adi. Yani olsun, özüne məxsus göz halısı var mübarizə. Və yani, özünə məxsus da öz səhnə bir episodlar var da. Var, performansı var. Təbii ki bu ancaq bu performans. Mən qorxuram bir gün saz mübarizə yıxacaq. Saz qalxır havaya, köyə, yerə. Maşallah. Hələ o qodan çıxır da saz. Vallahi maşallah. Adizdir. O vaxt mən Aşıq Mansur oxuyanda az qaldıra yadva gəlir də mən gül eləsinə. Məni öldürürdülər, vətən xainatı qoyurdular üstümə. Maşallah mübarizə saz atır göyə tutur. Kardeşim de. O boyda güzel ürək, o kadar güzel belə deyək də, canı sağlam. İndi mən deyirəm ki, təbii ki bu qonaqlarımızın da öz ifaları var. Amma Yecanə xanımdan gözəl bir ifa qalıb, o lirik. O təbii ki o birazdan səslənəcək, çünki o bir dənə sor. Misal, yəni bu açıq havada bayaq başqa bir özümüz üçün belə deyək də izləyicilərə təqdim edirik. İndi canlı, əsl canlı veriş, canlı hava və budur. Gözəl bir ifan var da sənin. Təqdim etməlisən. Çünki sən belə deyək də gözəl dostumuz Mübarizlə gəlmişsənsə, Mübarizin qonağısansa, demək Mübarizə də gözəl bir hədiyyə necə idi, nə edə bilərsən? Ancaq ifa və izləyicilər də onu dinləməlidir. Bəli, elə danışınca elə bir mahnı ilə, hə, mahnı ilə. Yaxşı, gəlin onu alqışlayıb sağa gözəl bir həm muğamdır, həm belə deyək də qarışıq bir şəkildə. Bir təsnif, tam da bir parça muğam. Popüler. Yəni elə bir hava olsun ki, həm biraz belə deyək də, insana ruhu bir qida versin, həm də biraz sümümüzə düşsün, rəqs eləyək. Qarışıq. Buyur, təbii ki, səhnədəsən, göstər öz ifanı, dinləyək. Oh,
Yaşın özlemedeysen güzel feryadı. Her günü çalana bu kadar yanına.
gibi bakmadan. Teşmeler kurudu suyu akmadan. Telini darayı gülü takmadan. Bağımın bağmanı gülçin gayırken. Gittin sen geriye dönüp bakmadan. Dişmeler kurudu suyu akmadan. Elini arayıp gülü takmadan. Bağımın bağmanı gülçin gayırken. Geçen günler için gülüm gayırken. Sayıran geceler bulduzu göğde. Gözlerim aktarır seni her yerde. Sensiz danışmayı dudakta dilde. Geçen günler için gülüm gayırken. Geçen günler için gülüm gayırken. Gittin geri dönmeden. Beni görmeden kayıt gel diye bilmedim sana. Gitmen günler için gülüm kayırken. Gitmen günler için gülüm kayırken. Gönlümsüz, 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 gönlümsüz.
kalpsiz, kalpsiz, kalpsiz. Gezdiğimiz yerler sensiz, bensiz. Baharlar ardı bize renksiz. Talihsiz gemize ölüm fermanı kesti. Sensiz, bensiz, sensiz, bensiz. Sevgimiz yetim, sevgimiz öksüz. Sevgimiz kalır, sensiz, bensiz. Sensiz, bensiz. Bizi ayırsalar da sevgilim, yalnızlığım sana giden son yol. Sağ ol. Sağ ol. Sağ ol. Sağ ol. Sağ ol. Sağ ol.